Düşünürəm ki, insan birinci öz-özünü sevməlidir. Özünü sevməyən insan ətrafındakı heç kimi sevə bilməz. Bu arada gecə saat 3 və gecə üz baxım rutinim. Deməli, ilk öncə Kore formülasyonlu sabunla üzümü yudum və gəldim. 2 dənə sifariş eləmişəm Trendyoldan. Linki profil rəsminin altında var. İstəyənlər girib sifarişi verə bilərlər. Və bunu da sifariş eləmişəm. Dalınca üz serumumuz. Hər gecə bunu eləyin. Cavan qalmaq istəyirsinizsə, yaşlanmaq istəmirsinizsə bunu edin. Hamımız yaşlanacağıq bir gün. Amma bir var gözəl yaşlanaq, bir var tez bazar qırışa-qırışa yaşlanaq. Yəni bunun geci tezi var da. Ona görə də mütləq şəkildə çalışın ki, hər gecə üz baxımınızı edəsiniz. Və E vitamini olan içərisində gözaltı kremimiz Dermafix. Göz altlarımızı gözəlcə masaj eləyin və masaj eləyəndə də özünüzü nə qədər sevdiyinizi və sizin nə qədər dəyərli olduğunuzu bilin. Bunu heç vaxt unutmayın. Siz çox dəyərlisiniz və sizi sevməsələr belə siz özünüzü sevin. Göz üstümüzü, altımızı yaxşıca masaj eləyirik. Heç nəyə həyatda təəssüf eləmirik. Hamı, hər şey insan övladı üçündür. Yaxşı günlərdə, pis günlərdə, sevincli günlərdə, kədərli günlərdə. Amma ilk başda özünüzü düşünün. Və üzərindən, serumun üzərindən spermatitoid kremimizi vururuq. Bu rutini 2-3 ay 3 ay dalbadal eləyin. Üzünüzdə olan, baxın, tek tek deyirəm, lütfən ərinmədən qulaq asın, dinləyin. Bu sabun sivilcə izlərini, qara ləkələri, üzünüzdə olan qara, qara izlər var, onları qurudur. Üzərindən bu serum üzünüzə ışıltı verir. Yəni bununla birlikdir bu. Anladınız mı? Sivilcə izlərini yox etmək üçün. Və ən əsas qırış və üzünüzün nəmli qalması. Qırışların olmaması, üzünüzün nəmləndirməsi üçün mütləq şəkildə bu yoğun nəmləndirici pigmenti, baxın, inanılmaz pigmentlidir və göz altlarımızı əsla unutmuruq. İçərisində olan E vitamini ilə göz altlarımızın incə qırışlarını açırıq, qaz ayaqlarının qırışmasını önlüyürük və istəsəniz üzünüzə də tətbiq edə bilərsiniz. Amma mən sadəcə göz altlarıma tətbiq edirəm bunu. Üz üçün mənim cildim kuru, hassas karma olduğu üçün bunu eləyirəm. Və sivilcə izləri üçün yenə də deyirəm, mütləq şəkildə bunları. Bunlar linkdə var. Trendyol linkində bu ikisi var. Bu ikisi istəyənlər də mənim özəlimə yazsınlar. Tamam mı? Serum və sabun üçün profil resmimin altında serum var. Allah'ım. Link var. Linkin üzerine basın, bu ikisini oradan alabilirsiniz. Tamam mı canlar? Trendyoldan sifariş eləmişəm. Bu ikisini əldə eləmək üçün isə, bu ikisini sifariş eləmək üçün Türkiyəyə mənim özəlimə, mesaj bölümümə ya da profil resminin altındakı nömrəmə yaza bilərsiniz. Xanımlar həmişə gözəldir. Sadəcə olaraq özümüzə baxmaq lazımdır. Öpürəm sizi. Gecəniz xeyrə qalsın.